Hamınıza salam aleykum dostlar, necəsiz? Ümid edirəm ki, yaxşısınız. Bu gün mənim kanalımın ilk videosudur, amma bu da mənim ilk kanalım deyil. Mənim bir dənə də kanalım var. Adı Chaos Effect yazın çıxacaq. Mənim profilimdə kimidir şey, təkcə şey kimdir? Trap yazılır. Trap FF-də. Kanalımızdan Trap FF. Ya da bu mənim ilk hesabım da deyil. Free Fire'da. Bu VJ Ghost mənim hesabımdır. Gəlin o Chaos FF-də baxın mənim hesabımdır bu. Verdim mən sinif yoldaşıma, gördüm hesabsızdır. Yazdım gəldi, verdim bu. Eldar mənim qardaşımdır, bu Eldar olan. 9 yaşı var qardaşımdır mənim. Yəni qardaşım da. Sonra nə bilim belə də bir dənə də hesabım var, amma o 20 səviyyə üçün elmas vurdu. O da bibi qızımın vermişdim. Mənim bir dənə də belə hesabım var. Yəni bu Ghost da mənim hesabımı vermişəm dostuma. Bu da mənim bir dənə hesabımdır. Amma dostlar, baxın bu hesabım indi o hesabların arasından bu Ghost'dan bir də bir qızıma verdiyim hesabların arasında ən old hesabım olub. Baxın. Baxın, arada mən girməmişəm bu hesaba, çünki mən Ghost'a girdim arada, Ghost hesabını oynadım, seviyə yoldaşıma verdim. Heç içinə elmas satılmışdım, mən də işte ən yaxın seviyə yoldaşıma verdim, 9 ildir. 8 ildir, məktəb hazırlığı da gəlsək 9 il olub da. Ona görə də bu hesabı, yəni Trap adını nədən götürüm dostlar? Bu boyaq paslar görürsünüz də, əvvəlin boyaq paslar 2028. Baxın bunda Trap şəhəri, bu iskelet. Bu mənim üçün dəyəri anlamı çoxdur. Buna görə də o vaxt 2023 yayı buna görə. Neyse dostlar, yəni bugünkü videomuz nədir? Hesab tanıtımıdır. Tanıdaq. Birinci hesabımız neçə illikdir, onu göstərək. Qısaca 3 illik hesabdır. 4 yaşını almamız az qala belə. Bu belədir. Bu mən bir dənə şey eləyim. Cem şeyin postasına qoyaram o YouTube kanalımızın o yerinə. Yəqin bildiniz nə deyirəm. Neyse getdik. Oldu şeylər, bax bu əsələ o vaxtlar bilər. Hələ bax bunun saçı heç də bədən deyil. Bu çox zordur. Hələ baxın bunun puşalı var heç də. Bunun başı, paltar çox məşhur paltar. Bu da təbii ki məşhurdur. Yəqin ki arasından çoxunuz bilir bu paltarda. Bu Alokun elə baxın bu topuşkası başqa, bu papağı falan. Bu belədir, bu belə. Mən Alok həmişə siliklərlə gəlib qız paltarları almışam. Mənim ev indi 3 dənə silik zad almışam bu hesabda. Birində getdim bunu aldım, birində getdim bunu aldım, birində də getdim bunu aldım. Nəyə görə aldım? Troll üçün. O vaxt trolluyurdum oğlanlar ona görə. İndi Loxam ki o boyda şeylə nə qəşəng kostyumlar. O vaxt mən kostyumları bilmirdim, dəyərini bilmirdim. Dəyərləyəcək qız alırdım, trolluyurdum. Sinif yoldaşım da qəbul Burada belə dıng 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 sakurumuz var. Burada bir dənə bundan var papağacında. Bu hesabımı heç elmas vurmamışam. Yaxşı ki, amma səviyyə atlamanı yaxşı alınmayıb. Adım Azaddır, Azad. Elə YouTube şeyinə baxın, YouTube'un o təsvir yerini orada görün. Buradan 400 elmas alıb 3 manat adımı dəyişəcəm. VJ Azad, FJ Azad, öz adımla bağlı şeylər qoyacağam. Getdik. Bax bu saçı bir level belədir, belədir, bu da belədir. Biraz zordur. Belədir, belə, belə. Bu çox qəşəngdir. Alokun bu nə qədər popom var ala. Bu. Mələk elmas vuranda verdilər bunu. Belə belə, baxın bunu 4 səviyyə belədir. Əvvəl heç xoşuma gəlmirdi, amma indi biraz məşhur olub. Nədənsə. Çox zordur. Baxın, bunu deyirəm məşhur olub. Adam karakterimiz də var təbii ki də. Bunu qoyum. Yığışdıraq. Bununla nə qoyaq? Qəşəng görünsün. Nə bunu qoy. Bu belə, bu belə, maska, bıyıq. Bu maska. Maska o vaxt çox xoşdur. İndi biraz qəribə göründü deyə çox sevmirəm. Açqı cəhətdən boldur. Çünki mən o vaxt açqıları çox sevirdim. Amma indi heç bir açqı belə sevmirəm. Bütün açqıları bilmirəm. Bilmirəm nəyi sevmirəm. Dostum ancaq Ghost hesabı var. Bu Ghost hesabının Kurtarmasını verdim, kurtarma Gmaili. Çünki kurtarma Gmaili ilə dəyişdi Gmailini də. Deyir ki, mən də dostum 5 gündən sonra rahat olacaq. Bu çünki təmiz özünə olacaq. Mən amma hələ kurtarmanı bu gün mən bu hesabın kurtarma qoymamışdım. Mən nə bilim qoymuşam kurtarma. Mən kurtarmasını yazıram, görürəm Maqaremadan kod zat gəlmir. Deyirəm ki, bəs niyə gəlmir? Mən bu hesabı kurtarma bağlamamışdım. Bir də gördüm hesabın ana Gmailindən girdim, baxdım ki, hesab kurtarmağa bağlı deyil. Kurtarmasız ancaq ana Gmail ilə bağlıdır. Kurtarmaya bağlamışam, 6-cı gün bağladım. 11 gündən sonra bağlanacaq hesabımın da Gmailini dəyişirəm. Çünki bu hesabın neçə Gmailim lazım deyil, başqa insanın adınadır. Qohumumun adınadır. Qohumum da Gmailini istəyir, ona görə ona verəcəm. Deyirəm ki, 11 gün gözlə. Deyir ki, heç nə olmaz, 11 gündə gözləyərəm. Nəsə bu belədir. Burada bizim bu şey var, bu belə, bu belə. Alok, belə paltar var, bu belə. Belə çox zordur da. Bu indi pulludur. Bu da məşhurdur. Bunlar belə çox yaxşıdır. Bu da çox zordur. Alok. Alokun nə qədər şey var, Allah. 1000 dənə Alok ait şeyim var. Bu nə idi yadımdan çıxıb. O vaxt şeylərin hamısı yadıma düşdü, çıxıb etəmiz. Bunlar nətər almışdım o vaxt. Sanırım mən bunu nətər almışdım. Nəysə, bunu quşanaq. Ən sevdiyim şalvar budur. 13:25-də evdən çıxacam, hazırlığım var. Bunun quşanım özünə yaxşı pis deyil. Alokun boykası çox zordur. Çoxlu tapışqalarım da var yazı. Hamısı məşhur olan bu Alok, bu. Amma ən sevdiyim budur. Ayaqqabılar kimdir qozlayım. Bağışlayın. Söyüşdüm, bağışlayın. Qost hesabında sinif yoldaşıma verilmişsə, baxın bu göz var. O hesab çox zor hesabdır. Gəlin istəyirsiniz, baxın o hesabı. İçinə o Kaos FF yazın, YouTube'a çıxacaq. Bu ifadə indi 700 elmasdır. Bu 500 elmasdır, getdi oyunu. Bu belə nə idi onun adı? Onun puanı yaşasın. Bu 300 elmasdır. Bu heç şans olmazdan çıxarılırdı. Amma ilk dəfə gəldi 300 elmas idi. Bu da dost şey idi, nədir? Yaşıl rəngdə olan parça ilə ondan alınır. Burada yoxumuzdur. Düzəməli çantam yox idi, şükür gəldi. Bu çanta indi pulludur. Amma bunu aldım. Çantam. Bu yeni gəldi. Özü çox zordur da. İndi bu. Mən o vaxt bunu pulsuz almışdım. Bunlar heç də. Bax bunu pulsuz almışdım. Amma indi bu pulludur. 500 elmasdır. Nə deyir? 500 elması satır. Bu da çox zordur. Baxın trap. Trap. Şehir tarayıcı, bu çox qəşəngdir, amma bu elmaslıdır, özü bu olddur da. Hesabımın ilk şeylərindən alıb cebimə quşanmışam. Mən belədir Spiderman, amma bunu da sevirəm. Dəqiqə, bu ikisini like atım. Gələk bunlara. Bunlar hamısı, baxın bu indi 500 elmasdır, bu indi 500 elmasdır, bu 500 elmasdır, bu 500 elmasdır, bu 500 elmas, 500 elmasdır. Bax bu 500 elmasdır. Nə qədər şey ayırla 500 elmasdır, nə qədər şey almışam. Amma bunu quşamışam, təbii ki, ən zordur. İki də mahnı var, bu oldu mahnı əvvəllər. Belədir. Burada bax bu hös, bu vaxt. Nətər almışam ya Allah bunları. Təmiz yadımdan çıxıb. Bu parıldayırmış ya. Yəni əsas elə baxın trap. Trapın şeyi var. Mən bunu hələ quşamım, bunu da sevirəm. Mənə belə baxın trap, bax bu trapın özü bunu belə şey, hə, oldu trap. Bu da bundan bal qabaq. Bunda bal qabağında nəsil köşünü yığmışam. Ama bu da çox zordur. Mən bunu əvvələ belə işlədirdim. Belə. Ancaq indi başqaca. Bunu mu qoymuşam? Bunu mu qoymuşam? Çünki çox dəyərlidir. O vaxtlar oynayanlar bilər. O vaxtı mən bunu qoyum. Çox qəşəngdir. Belə. Ben Lukan Bey, ben bundan nasıl fikrimde niye cep katana rəngi almadım? Katana gəlmiş. Amma heç nə olmaz yenə də. Məsələn, indi əsas elədən biri olan silahlarımıza. Silah amma azdır, silah cəhətdən 56 səviyyə bir hesabım üçün də azdır. 60 61 çox azdır level səviyyə hesaba görə. Ghost hesabım 52 səviyyədir, 139 zadəsən. Bunu əv vaxtlar bilər. Bunlar. Baxın trapın şeyidir. Hər şey trapdır maşallah. Trapın da kay falan var, göstərməm yapmaz. Bu oldudur amma mən bunu şampion, bu da bu ondan daha oldu çünki. Amma indi o pulsuz da, UMP falan bunlar. Bu MP5 videoları da oynadım dostlar. MP40, P90, Thompson'ımız var, Vector var, Mekon. Bunu qovuşanım əsasda. Belə. M500'ümüz, altın bu, altın USP, altın Uzi, altın nə qədər altını var ha. Bir dənə belə tavamız var, çox zordur da. Bunlar bu indi 500 elmas deyə, bu da çox zordur. Belədir, normal. Katan rəngi var amma bir parıldamır da, normal. Belə bıçaq, belə şeylərimiz var. 5 dənə mühafizə var. Yəni pul vurdum bunu aldım. Dəyərlidir amma o vaxtlar bilirəm pul istədim. İndi elmas olub. Amma bunu alacağım yəqin. Adı bilmirəm, ya alım yoxsa yox. Almayayım, adını dəyişdirəm. 4 dənə, 3 dənə şeyimiz var və gələcək də premisimiz var. Yəni adam karakteri Hayato. Bu ən sevimli karakter Maksim təbii ki. Bu. Çox karakteri var. Tatsuya. Benim hemen ulduz elim bu oldu bu da. İndi də hesabda ən sevdiyim kombin göstərəcəm. Ən sevdiyim kombin gəlsən Maksim seçirsən qaqa. Seçirsən. Nereden? Hesabdan çıxmay. Şeylər dəqiqə. Burada deməli burada var. Bu saç çox elə belə onda daha çox yaxşı olur. Amma mən bunu quşanım, bunu belə eləyirsən. Ağzına saç taxmırsan, yaraşmır. Bunu belə eləyirsən, bunu belə eləyirsən, bunu da belə eləyirsən, bitdi, getdi. Belə kombin həyatım mən. Deməli, hesabda 2 dəfə qəhrəman olunub. Bu hesabda az qəhrəman olmuşam. Keçən il bir dəfə olmuşam, bu il də bir dəfə. Baxın, bu illər Emos birinci sezon oldum. Keçən bir dəfə olmadı, usta oldum elə olanda da. Mən aid olan məndən çala bilməzsiniz. Yəni, demək istəyirəm ki, heç kim məndən aid olan bir şey məndən çala bilməz. Nəsə, başa düşürsünüz. Keçək buranı düzəldək, paltarlarımızı qoyaq biraz qəşəng paltarlarımızı. Aşağını əsas, bax, bunu qoyursan, o loku qoyursan, bu ikisi mənim əsas şeyimdir də. Tabi. Bitti. Arkadaşlar atmaq istəyənlər də budur, ata bilərlər. Neyse indi dostlar, bugünlük videomuz bu qədər idi. Sağ olun, özünüzə yaxşı baxın. Sonraki videolarda da görüşənədək.